Azərbaycan bundan sonra daha da güclənəcək və hərbi gücünü artıracaq. Bunu Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev iyunun 26-sında Silahlı Qüvvələr Günü ilə bağlı bir qrup Azərbaycan ordusunun rəhbər və şəxsi heyəti ilə görüşdə deyib. Artıq müvafiq göstərişlər verildi müharibədən sonra. Yeni kontraktlar imzalandı. Yeni silahların, texnikanın, müasir texnologiyalar əsasında texnikanın alınması prosesi başlamışdır. Silahlı qüvvələrimizin struktur islahatları təsdiqləndi. Deyə bilərəm ki, silahlı qüvvələrimizin ordumuzun say tərkibi artırılacaq və biz ikinci Qarabağ müharibəsinin nəticələrini və gedişatını düzgün təhlil apararaq əlbəttə ki, öz hərbi gücümüzü artıracağıq.